Şamaxıda açıq havada ilk dəfə olaraq tamaşa səhnəyə qoyulub. Tamaşa ilk dəfə olaraq təbii dekorasiyadan istifadə edilərək açıq səma altında tarixi abidələrin fonunda nümayiş olunub. Şamaxıda tamaşa ilk dəfə olaraq təbii dekorasiyadan istifadə edilərək açıq səma altında tarixi abidələrin fonunda nümayiş olunub. Şamaxı rayonunda yerləşən 14-17-ci əsrə aid Kələxana türbələr kompleksində Mingəçevir Dövlət Dram Teatrının səhnələşdirdiyi Sara adlı tamaşanın premyerası olub. Dahi bəstəkar Üzeyir Hacıbəylinin anadan olmasının 135-ci il dönümündə 18 sentyabr Milli Musiqi Günündə təqdim olunan bu premyera eyni zamanda teatrın milli musiqimizə, mədəni irsimizə töhfəsidir. Mingəçevir Dövlət Dram Teatrı pandemiyayla əlaqədar mövsümü açıq səma altında Şamaxı rayonunda yerləşən 16-17-ci əsrə aid Kəlaxana türbələrinin yerləşdiyi ərazidə açıq səma və canlı dekorasiyada Sara tamaşası ilə öz teatr mövsümünü açmaq istəyirik. Tamaşa Şifahi Xalq Ədəbiyyatı nümunələrindən olan Apardı Sellər Saranı, Dastan rəvayətinin motivləri əsasında hazırlanıb. Çox məmnunam. Şamaxı deyərək Azərbaycanı bölmək istəməzdim. Azərbaycanın gözəl yüksələrindən birində, Şamaxıda Şirvan elində, bugünləri biz Mingəçevir Teatrı olaraq sezon açılışı tamaşamızın premyerasını nümayiş etdirəcəyik. Tamaşanı Əməkdar İncəsənət xadimi Bəhram Osmanov səhnələşdirib. Quruluşçu rəssamı Əməkdar rəssam Rəfail Həşimov, musiqi tərtibatçısı Elnur Rəsulov, rəqslərin quruluş müəllifi Eyvaz Əliyev, rejissoru Cavid Təvəkkül, layihənin rəhbəri Səxavət Məmmədovdur. Tamaşada xalq artisti Ella Yaqubova, əməkdar artist Şıxı Yaqubov, Aydın Quliyev və teatrın gənc aktyorlar iştirak ediblər. İfa elədiyim obrazda xan obrazıdır. Mən bu əsəri yazana, bu layihəni necə deyim, icra edən insanlara, o rəhbər işçilərə çox sağ ol deyirik ki, belə bir anda, belə bir gündə bizə şərait yaradıbdır. Tarixi abidələrinə, coğrafi şəraitinə, müasir infrastrukturuna görə qədim Şamaxı rayonu daim turistləri özünə cəlb edir. Kəlaxana türbələri də Şamaxıya gələn qonaqlar tərəfindən daha çox ziyarət olunan məkanlardandır. Elə tamaşanın burada səhnələşdirilməsində məqsəd də daha çox kütləyə tanıdılmasıdır. Qeyd edək ki, açıq havada tamaşanın hazırlanması və təqdimatı zamanı Nazirlər Kabineti yanında operativ qərargahın karantin rejimi ilə bağlı bütün şərt və tələbləri nəzərə alınıb. Gülşən Aslanova, Cavanşir Seyfəddinoğlu, Şamaxı.